Əzizə salamlayıram bütün Azərbaycan xalqını. Bu günləri mən Rəfail Ağayev sizlərlə dan. Bu günləri sosial mediadan gələn sualları bir-bir açacağam və cavablandıracağam. Hər bir suala cavab verəcəm. Birinci sual: Neçə illik karate ilə məşğul olursunuz? Deməli, mən 6-7 yaşımdan karate ilə məşğul oluram. Sumqayıt şəhərində Rəfail müəllimin rəhbərliyi altında ilk addımlarımı atmışam və hal-hazırda 36 yaşım var. Hesab eləyəndə 30 illik artıq karatedeyəm. Hələ qalsın, fəxrimizsən, uğurlar. Çox sağ olun. Əslində bu sual deyil. Hansısa bir bizi sevənlərin ürəyindən keçən arzular və istəklərdir. Allah razı olsun. Təəssüf ki, burada hansı sualların kim yazdığını bəlli deyil, amma ki kimlə niyyətlə yazıbsa, Allah canını sağ eləsin. Mənbətə suala keçirən insanlar onun haqqında doğru olmayan nə düşünür. İnsanlar mənim haqqımda nə düşündüyü, nə düşünürlərsə, e, hamısını, e, yəni çərçivədə kim nə sə düşünürsə, hamısını e, normal qəbul edirəm. Çünki beş barmağın beşi də bir deyil. Hər kəsin mənə qarşı necə davrandığıma hörmətlə yanaşıram, sözsüz ki, çərçivədə. Elə bilərsiz ki, şeydi, adına özümləmə xeyranam, yəni bütün suallar var burdadır. Nə yazılarsa, hamısını oxuyacam. Gələn Olimpiadada sənin Rafael şousunu görəcəyik. Gələn Olimpiada artıq 2024-cü ildə e, Parisdə keçiriləcək, Fransada və düşünürəm ki Əli e, təəssüflər olsun ki e, 99% siz məni orada görməyəcəksiniz. E, çünki karate olimpiya oyunlarından demək olar ki, hal-hazırda bir 90% ora düşməyəcək. E, hər zaman fikir dəyişə bilər. Əgər 2024-cü ildə karate olimpiya oyunlarına düşərsə, sözsüz ki, hər zaman necə Azərbaycan bayrağını, himni bütün dünyaya səsləndirmək və bayrağımızı qaldırmaq çalışmışıq və ona da davam edəcəyik güləşçilərlə aranız aranız necədir? Bu məncə bu sualın cavabıdır. Bütün Azərbaycan bilir ki, mən dostum Hacı Əliyev mənim güləşləndə və Hacı Əliyevin yəni simasında və məşq məşq, olar, məşq uşaqları var ki, bütün güləşçilərlə mənim aram yaxşıdır. Təki həm hazırkı kimi dostlurdur. Öpürəm. Cəbrayil qardaşma salam deyirəm. Yaşara salam deyirəm və bütün güləçlərə salam deyirəm. Gülətlərin aram əladır. Əziz dostum nə zaman Rafail Ağayev klubunun açılışını planlaşdırırsan? əsasında bu qədər suallardan ən yaxşı suallardan biridir çünki yaralı yerə toxundu. Əlbəttə ki, mən bunu belə deyirdim ki, planlaşdırmaq, karyeram, yəni tatamidən tatamilla vuruşmaqdan sonra düşünürəm ki, öz məktəbimi Azərbaycanda Ağayev, Rafail Ağayev məktəbi açılsın və bunu mən Allahın izniylə görüşümüz olsa hörmətli prezidentimizdən istəyəcəm. Allahın izniylə bunu mən Yəni bu xara, necə deyirlər bu məktəbi mən nə isə qazanım, yəni pul qazanım, qaranar qazanım deyə açmıram. Sadəcə olaraq özüm karate də artıq 30 illik və əlimdən gələni hər zaman eləmişəm və düşünürəm ki, mən tataminin qırağından artıq gəncləri və yeni yetmələri və tələbələri hazırlashtırmalıyam ki, gələcəkdə dünya, Avropa inşallah vaxta qədər yenidən karate olimpiya oyunlarına daxil olar. Düşünürəm ki, arzun ürəyimdə qalmayacaq, arzun həyata keçəcək və hər şey yaxşı olacaq. Növbəti sual. Karate kombatda nə zaman gö görüşəcək İc Uğurlarım bab olsun. Görəcəyik. Hə, orta məktəbi babat oxumuşam biliniz. E, karate, Kombat, e, bunu biraz e, uzun deyərdim ki, karate, Kombat e, artıq e, bir neçə ildir ki, artıq e, yarışlar keçirilir və 2018-ci ildə mən ik döyüşüm keçirmişəm. Baxmayaraq ki, hazırsızlıq formada o döyüşə qatılmışam və doimikan idmançısını 3 e, round, 3 dəqiqədən e, döyüşərək e, qələbə qazanmışam. Mən düşünürəm ki, artıq e, necə deyirlər, yavaş-yavaş və keyfdrən e, getməyi planlaşdırıram. Hal-hazırda e, Ruslan müəllim və Ruslan müəllimin yanına gedirəm, məşqləri davam edirəm. E, gördüyünüz kimi, Krav Maga Karate combatla <laughs> VKF Karatenin, yəni ki, yəni nəcərlikdən, yəni ki, ağırlığı və yüngüllüyü bilinir. Yəni e, orda daha zərbələr sərtdir, daha e, dözümlü olmalısan, amma və keyfi də unutmaq olmaz ki, dünyada ən sətin idman növlərindən biri və gözəldir. MMA-da iştirak etmək istəyirsiniz? E, elə bir suallar dalbadal elə gəldi ki, almadal oldu və buna da qısa deyərdim ki, MMA-da iştirak eləmək qırağından asan görünürsə də mən artıq bir həftədir ki, MMA ilə məşğul oluram və e, düzdür, gülləşim e, gülləş barədə çox zəifəm, e, amma ki, e, orada Ruslan müəllimin e, yanında məşqə gedəndə e, bilisiz ki, orada dünya səviyyəli idmançılarımız var. Bizim Tofiq Musayevdi, Tural Rəqimovdu. E, vüqardı, e, mehmandı və e, Xəzərdir və adını çəkmədiyim idmançılar var ki, e, biz orada bir yerdə məşq edirik, orada daha e, Rafail Ağayev VKF-də dünya ulduzu sayılırsa, o e, onların məşqində demək olar ki, ən zəiflərdən biridir, amma mən bunu deməyə utanmıram, çünki uşaqlar mənə hər zaman dəstək olurlar. İnşallah biz hamımız qələbə qazanacağıq və bayrağımızı yüksəklərə qaldıracağıq. Baxmayaq ki, hansı idmanda oluruq olaq, əsas odur ki, e, Azərbaycan igidləri, Azərbaycan övladları bayrağımızı bütün bayrağımızı qaldırsınlar və himnimizi bütün dünyəy səsləndirsinlər. Gözəl suallarınıza görə çox sağ olun. Məni e, sevənlər, mənə azarkeşlik edənlər, inanın ki, siz olmasaz biz də bu qələbələri yaşaya bilmərik. Hamzı e, bir Azərbaycan vətəndaşı olaraq e, sözümün yaxşı mənasında öpürəm, qucaqlayıram. Allah sizi var eləsin. E, və mən e, bu sualları, bu qədər suallar oxudum e, və cavablandırdım. Mənim də sizə bir dənə sualım var ki, mən, yəni Rəfael Ağayev, bilirsiniz ki, futbolu çox sevirəm və e, mənim ən sevdiyim oyunçu iki dəfə kim olub? kim 1-ci tapsa, kim o suala e, necə deyə cavablandırsan, mənə sponsorluq eliyən Adidas Dünyə Adidasından e, necə deyirlər, bir dənə kumano dəsti, mən e, həmin dəyərli e, insana öz əllərimlə təbrik eləyəcəm, öpəcəm, qucaqlayacağam və bunu sizə söz verirəm. Odur ki, bizim oğlum hələlik sağ olun.